Prezident İlham Əliyev məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün vahid aylıq müavinətinin artırılması haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd olunur ki, məcburi köçkünlər və onlara bərabər tutulan şəxslərin sosial müdafiəsini gücləndirmək və onlara dövlət qayğısını artırmaq məqsədi ilə məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün vahid aylıq müavinətin məbləği 2019-cu ilin aprelin 1-dən 50% artırılsın. Azərbaycan Respublikası Prezidentinin aktlarının bu sərəncama uyğunlaşdırılması ilə bağlı təkliflərini 3 ay müddətində hazırlayıb, Azərbaycan Respublikasının Prezidentinə təqdim etsin. Azərbaycan Respublikası Nazirlər Kabinetinin normativ hüquq aktlarının bu sərəncama uyğunlaşdırılmasını 3 ay müddətində təmin edib, Azərbaycan Respublikasının Prezidentinə məlumat versin. Mərkəzi İcra Hakimiyyəti orqanlarının normativ hüquq aktlarının bu sərəncama uyğunlaşdırılmasını nəzarətdə saxlasın və bunun icrası barədə 5 ay müddətində Azərbaycan Respublikasının Prezidentinə məlumat versin. Bu sərəncamdan irəli gələn digər məsələlər həll etsin. Azərbaycan Respublikasının Ədliyyə Nazirliyi Mərkəzi İcra Hakimiyyəti orqanlarının normativ hüquq aktlarının və normativ xarakterli aktlarının bu sərəncamda uyğunlaşdırılmasını təmin edib, Azərbaycan Respublikası Nazirlər Kabinetinə məlumat versin.